fırladı da biraz onu söyərlər. Söyən məni söy, bana da söyən Peyğəmbər şey Allah'a söy. Nə deyirsən buna? Samir Firdevsoğlu deyib səhihdir. İmam Əhməd deyir səhih. İmam Əhməd deyir Mən səhihdir. sana bir dənə söz deyim Samir. Samir belə gedirsən səni kişiyə görürəm mənim əzim. Çox getməm mənim əzim. Görürəm ki başa gedib dirənəşsənə mənim əzim. Həqiqətdə gedib başda dayanırsan. Mən şiə kitabı oxumuram, Ayşə. Allah mən də Əhl-Sünnə kitablarını oxuyuram, öz əqidəmi öyrənirəm. Mən lazım deyil o kişilər. Amir, salam aleykum. Aleyküm selam. Necəsən, nə var, nə yox? Sağ ol İgnat, yaxşı olasın. Aleyküm salam. İqnat. Amir, səndən bir dənə, aleykum salam, sağ ol, sağ yaxşı olasın. Samir, bu səhabələrin münafiq məsələsi var. Mən orada səninlə ittifaqdayam. Sən bilirsən də, mən səninlə onu söhbət edirəm. Amma burada bir məsələ var ki, məsəl üçün, mən bilirəm ki, sənin səhabələrin münafiq məsələsində görüşün şiələrdən fərqlidir. Yəni, məsəl üçün, sən deyirsən ki, səhabələr, o ki, münafiqlər var idi ki, o səhabələrin içindən idi. Mən sənə razıyam. Çünki Allah Rəsulun da o, məsəl üçün, orada bir məsələ var. Həzrət Ömər deyir ki, gedim Ubeyin başını vurum, deyir ki, yoxdur. Sonra deyərlər ki, mən də səhabələrimi öldürürəm, dostlarımı öldürürəm. İndi məsələ ondadır ki, sənin yanaşmanla şiələrin yanaşması fərqlidir. Məsəl üçün deyirəm də, sən bilirsən də, şiələr əhl-i sünnətin mötəbər hesab etdiyi səhabələri belə münafiq görürlər. Məsələn, ilk deyək ki, o 10 şeyi, 10 əşr mübaşkərən də şeydən görür, münafiq. Amma sən görmürsən. Sənin sən onu 10 dediyin hədis zəif hədisdir, amma belə ayrı-ayrı gəlirlər. Buyur. Yox, mən də qəbul edirəm. Tamam, zəif hədisdir. Okey. Amma məsəl üçün sənin üçün tutalım Sa'd ibn Vaqqas necə bir səhabədir? Yaxşıdır. Prosta onun da hər bir insan səhvi var həyatda. Onların da olub da. Mən də deyirəm sən. Məsələn, Abdurrahman ibn Avf sənin üçün şey deyil. Yəni Allah ondan razı olsun ki, Sa'd ibn Vaqqasdan əmr eləyəndə Muaviyə ona söy, o söymədi. Yəni Allah ona razı olsun. Yox, təbii ki, indi nəyə demək istəyirəm, Samir, sənin düşüncənə görə Sa'd ibn Vaqqas münafiq deyil. Amma məsəl üçün bir şiə düşüncəsində Sa'd münafiqdir. Mən dəqiq bildirəm deyim sənə kimlərdir. Muaviyə, Əmr ibn As, Muğire ibn Şöbə. Bildin? O heç də onu heç tür gizlətmək mümkün deyil. Çünki bunlar minbərlərdən əliyə lənət ediblər. Muğire ibn Şöbə minbərlərdən əliyə lənət edib. Bilirəm qardaş, onu bilirəm. Muaviyənin qardaşlığa keçirdiyi Samir, araşdır, bir söz demirəm əziz qardaşım. Axırı gəlib üçüncüyə dayanarsan, üçüncüdən keçərsən 2-yə, 2-dən də 1-ə keçərsən. Mən sənə deyirəm, əgər ədalətli araşdırsan da. Sizi elə anladıblar ki, Muaviyədən kənara çıxmayasınız. Onun üçün anladıblar sizi. Elə deyə Yezdə gedib. Mən niyə anladılar ki? Elə deyə ki, Muaviyyə dəmin, Muaviyyə dəmin, Yezdə əleyhissalam deməlisən. Baxın, gəlib belə çıxır. Samir, bir də sənə bir dənə söz soruşum. Məsəl üçün, mən bəzi səhabələrin həyatını oxumuşam da, məsəl üçün, elə bir fəziləti var ki, yəni həyatı boyunca. Məsəl üçün, biz o səhabələrin çoxunu heç tanımırıq. Səncə bunun səbəbi nədir? Biz həmişə elə müzakirə edirik 10 dənə, 15 dənə səhabəni, ondan o tərəfə çıxmırıq. Amma məsəl üçün, tutalım ki, mən məsəl üçün sənə səhabə deyərəm ki, sən onun həyatını oxusan deyərsən ki, qardaş, bu tamam başqa bir səviyyədə olub. İman cəhətdən, İslama fədakarlıq cəhətdən. Biz niyə onları tanıtmırıq, niyə tanımırıq, qardaş? Elə əlimizin altında 10-15 dənə sahabə var, ancaq onu müzakirə edirik. Çünki Mədinə tələbələri ancaq dəstəmazın pozulmasından danışırlar illərlə. Danışan yoxdur da. Bunlar hədis elmin keçmir bunlara. Bunlar zəif hədis deyəndə fikirləşmirlər zəif hədisin hansı növüdür. Allah'ın xəbərləri, ona yaxın növü var. Mən bunları Mədinə tələbələrində necəsən demişəm ki, zəif hədisin növlərindəndir müalləl hədis. İzah elə mənə o niyə zəifdir. Sən bilirsən o məsələni, ay universal. Demişdin hə mənə. Müalləl hədis, bax sənə demişəm də, ondan çıxış yolu yoxdur. Bilirsən nə hədisdir o? Sənədin zənciri də səhihdir. Mətn də səhihdir. Bəli. İllət var, güclü illət var. Güclü illət tapıblar kişilər. Nə illətdir? Bu illəti hamı mı qəbul eləyir? Yox, hamı qəbul. Nətər oldu bu zəifə gəlib düşdü bəs bu hədis? Zəif hədisin növləri, elə zəif hədislər var ki, içində yalancı yoxdur. Mürsəl hədisdə məsələdə bir dənə sahabənin adını çəkməyib. Məsələn, Əlinin adını çəkmək qorxurdular o vaxtı. Adını çəkməyib, keçib Peyğəmbəri deyib birbaşa da, deməyib adını.
Mürsələ düşüb zəifə. Eləsində var yalançılar var, eləsində var yoxdur. Sən zəif hədsin növlərini bilirsən. Gəl zəifdir. So getdi işin dalıcı. Belə ötən zəifət yine. Bir də ki bu şeylə Samir, qapı buyur. yerində durub da qapını niyə qırırsan? Aleyküm salam Hüseyin. Qapını deyirəm niyə qırırsan? Qapı yerində durub da. Sənin xəbərin yoxdur. Qapı yerində durub da qapını niyə təksən? Qapı qalaq 12. Ay Niyə qapı Hüseyin qalaq? sarsı. Qapı qırılıb beyüce sizin xəbəriniz yoxdur. Allahınız qapı maviyə qırıb. Xəbəriniz yoxdur sizin prosta. Bunun məsələlərini oxudum. Qapı Gördünüz qalaq. Əbu Davudda ay hacı, ay Rüstəm, salam aleyküm, necəsən? Aleyküm salam. Rüstəm, Əbu Davudda oxudum ki, Süfyan Sövrinin hədisidir. Deyir, xəlifələr 5-dir. 5. Bunlar deyirdi, Əhməd ibn Əmbəldən qabaq hamı 3-də icma eləyiblər. Əbu Davudda oxudum hədisidir. 5-di, 5-ini də sadaladı. Dedi, Əbu Bəkir, Ömər, Osman, Əli, bir də Ömər ibn Əbdüləziz. Allahlardan da razı olsun. Süfyan Sövr kimin dövründə yaşayıb? Əbu Hənifənin. Özə bir şey deyim, doğru yaxşı yadıma düşdü. Ay İqnat sən də. Sağ ol, Burada bir yadımdan çıxacaq İqnat. Yadımdan çıxacaq. De. Bu Əbu Hənifəyə qarşı getdi də mürşid. Onun fikri odur da onsuz da əvvəldən bildik. Bu Əbu Hənifənin müdafiə edənləri başa düşənmədi. Mən bu Samir Firdovsoğlu'nu, sonra Alparslanı bilirsən niyə? Əbu Hənifə onların eyni mövqedə deyil axı. Əbu Hənifə Əməvlərə düşmən olmuş adamdır. Bunu da ki mürşid həmişə deyir ki, bu adam düşmən olub da Əməvlərə. Başa düşsənmi? Fətva verib bu Əməvlərin aşması üçün. Qiyamı dəstəkləyib. Qiyamı sən Əməvlərə qarşısan ki, sən Əbu Hənifəni dəstəkləyirsən. Əbu Hənifə mənlə eyni fikirdədir. Əməvlərə qarşı mənəm. Sən Əməvlərin tərəfini tutursan ki, Əbu Hənifənin tərəfini. Əbu Hənifə səninlə eyni fikirdə deyil, ay Alparslan. Əbu Hənifə Əməvlərə qarşı olub. Başa düşdün? Yox, indi bir məsələ var da Samir. Əbu Hənifənin o siyasi görüşüdür. İndi fikri başqa görüşüdür, siyasi görüşü başqadır. İndi siyasi görüşünü dəstəkləmir, bu görüşünü yəqin dəstəkləyir də. Əbu Hənifəyə də bilirsən, nə kafir dedilər. Dedi, biraz ağlımızı işlədək, olsun. Dedi, biraz ağlımızı işlədək. Dedi, biraz ağlımızı işlədək, oldu kafir. Aydın məsələdir, aydın məsələ. Əbu Hənifə şeydə də Küfədə yaşayır. Küfədə də bilirsən də mədəniyyətlərin qovuşduğu yerdir. Əqlə üstünlük verirlər. Ona görə də məsələ onda biraz fərqlidir. Əbu Hənifəyə hədisi gətirirdilər, zəncirəz də baxmırdı. Oxuyurlar mətnindən bilir ki, Əməvlərin uydurması dat qırağa. Sən də belə fəhm eləməlisən. Sən o dövrü bilsən, fəhm eləyəsən hədisləri. Bax, mürşidin danışdığı bir hədis var. Yezidlə Mən Samir bir də üzr istəyirəm. Mənə görə onu deyəcəm, bu hədisi izah eləyəcəm sizə. Buyur dinən. Əbu Hənifə çox ağıllı adam olub. Mən şəxsən onu elə qəbul edirəm. Çox ağıllı adam olub. Ondan üzbəyə debat eləyə bilmirdilər axı. İstə atan var, bir dəqiqə. Zəkəriyə kimdir? Zəkəriyə şey deyir, Rüstəm. Qaldırımda onu, odur Zəkər. Nə qədər adam üstə yatıb ha bura? Nəsəcə, Nisporunu tanıdım. Deyəm bir dəqiqə. Sabır, birazdan qoşacağım səni. Zəkəriyə, sən Rasim sənsə qoşum səni. Hayır Zəkəriyə, deyirəm mənə. Rasim düzəlib bax, axır zamanda. Bir də Hüseyin İrmi. Hüseyin İrmi ilə mən, Hüseyin İrmi buradasa bilmirəm. Hüseyin İrmi ilə mən düşmən olmuşuq. Bizi mürşid barışdırdı. Sağ ol mürşid, təşəkkür edirəm sənə. Hüseyin İrmi ilə barışdırdın bizi. Ay Samir, necəsən? Sənin moderatörün yoxdur. Bu pis balalar aşağıdan söyüş yazır belə. Monitor şirləri. Ne var buradaydı axı? Hüseyin İrmi ilə aramızda konflikt var idi. Hüseyin İrmi, sənə xoşuma gəlməyən nəsə sözlər demişəmsə, haqqı var elə. Sən, bilmirəm adıma görə də, nəyəsə görə də, sən artıq həqiqəti görürsən. Hüseyin İrmi ilə mənim üçün münasibətim düzəlib, mürşidin hesabına deyirəm, yəni, barışdır biz. Bir məsələni də açıqlayacağım. O gətirir, Buxaridə hədis var deyir, Muaviyə ilə Yezid cənnətli yolu bax, müjdəliyib Peyğəmbər. Əməvlərin uydurmasıdır, götürəcəm sizə. Samir, ay Samir, sən buradasan qardaş. Nədir? Bir məsələni səninlə müzakirə eləmək istəyirəm. Mən Mürşidov bir dənə məsələ dediyi,
Abbasilər dövründə Əhl-i-Beytin fəziləti haqqında deyir, Kufədə 300 minə yaxın deyir, hədis uydurublar. Təxmini onu mən də bilirəm, elə bir şey olub. Amma birdən məni çaşdıran bilsən nədir? Abbasilərin özünün də Əhl-i-Beytə qarşı bir şeyi var, düşmənçəliyi var. Aydın məsələdir. Səncə Abbasilər dövründə Əhl-i-Beytin fəziləti haqqında hədis uydurmağa Abbasilər imkan verərdimi? Yəni sən bunu necə baxırsan, necə düşünürsən bu haqqda? Kufədə əsas deyirlər uydurma yeri, Kufənin özündə. İstəyir Abbas olsun, Əməvilər dönəmi olsun. Yox, məsələ bilsən necədir? Deyir ki, məsəl üçün mürşid deyir ki, Əməvilər dövründə, yəni məsəl üçün hədis uydurması zad belə şeylər yox idi deyir. Amma deyir Abbasilər deyir hakimiyyətə gələn kimi imkan verdilər və deyir hədis uydurmaçıları məsəl üçün deyir Əhl-i-Beytin fəziləti haqqında 300 minə yaxındır hədis şey elədilər, uydurdular. Prosta məndə qaranlıq qalan nədir? Deyirəm ki, qardaş, yaxşı, bu Abbasilər bizim tarixdən oxuduğumuza görə Əhl-i-Beytlə aralarında konflikt var. Bəs bunlar Əhl-i-Beytin fəzilətini uydurmağa icazə verərdilərmi? Məsəl üçün, lap Kufənin özündə olsun. Hədis uydurmaçılığı öz aralarında edirdi. İnsanlar bir-birindən. Özə ki, o Əməvlərin dönəmində olub özü. Hədis oradan başlayıb. Muaviyyənin dönəmində. Sən bilmirsən ki, bunları Kufədə başladı, o yana başladı. Saat səssizə, ya Allah söyüb saplayacam deyəsən ki, Zaur hörmət istəyirədi. Yox, bildim. İndi deyək ki, Muaviyyənin dövründə, Əməvilər dönəmində Əməvləri məhv edən hədislər uyduruldu. Yaxşı, bu Abbaslərin dönəmində niyə Əhl-i-Beytin fəziləti haqqında hədislər uydurulsun? Əgər Abbaslər Əhl-i-Beytə düşmən idisə. Əməvlərin dönəmində Bir dənə bir uyduruldu. sözman məlumat gəldi, yenicə isti-isti. Samir, indi mənə isti-isti məlumat gəldi ki, mənim əzim, Universitetdən zəhmət olmasa Ignat, qulaq as. İsti-isti məlumat gəldi, onu paylaşmaq istəyirəm. Deyir, şiələr qaidif deyirlər ki, Allah razı olsun Mürşid müəllimdən. Həqiqəti deyir, açdı deyir, dedi deyir. Sən demə deyir, əhl-i sünnə deyir, vəl cəmaətin yarısı deyir, nasibi imiş. Düz söhbətdir mənim əzim, bu kitablar yazır. Bu nə məsələymiş mənim əzim. Mürşid axı özünə deyir əhl-i sünnə deyiləm. O adamı bezdirmişsiniz. Daha hər demək olar canlıda deyir ki, mən əhl-i sünnə deyiləm. Sadəcə özünə əhl-i sünnə deyənlər Hansı kitablardan oxur onu? Yox, hep bildi. Əhl-i sünnə. Hansı kitablardan oxur bə bunu? Şiələrə Tafsudunu qardaş. Onda nə deyirsən ki, əhl-i sünnədir? Yox, Saşa, burada mən Samir bilsən nə deyir? Mürşid bugünkü günü girib özünə əhl-i sünnə deyənlərin arasında onların kitablarından belə deyək, nasibi baxışların açır tökür, amma ona qoşan, ona nə bilim dəstək olan əhl-i sünnələr olan kəslər bilmirlər ki, əslində mürşid bunların özünə odarı vurur. Bunların özünü nasibi kimi göstərir. Mən də onu deyirəm də. Hə, yəni başa düşəndə gec olacaq da. Hə, da aysa. Bir də ayılacaqlar ki, nasibidirlər. Əməvilər özü ki, Əhl-i-Beyti birisi bir möhtəd olsun şey deyir. Nəsə, Mürşidin bir hədisi də var ki, deyir Muaviyyəni, bir də Yezidi, Konstantinopol söhbəti də gətirmir o həmişə hədisi. O Buxaridə keçir, göstərir onu həmişə. Mən dedim ki, Əməvlər uydurub hədisi. Oxuyanda bilinir. Göstərəcəm sizə. Samir, bir dənə sual ver məsələn. Malik Əşlərin ölümü necə olur? Malik Əşləri zəhərliyib öldürürlər, Allah ondan razı olsun özdə. Muaviyyə zəhərlədirdi onu. Bəli, tapşırığı ilə olur. Məsələn, İslam hakimiyyətində bir insanı zəhərlədib öldürməyin hökmü nədir? Qatilsən də. Qatildir də. Yəni bu İslamda belə bir qayda, qanun yoxdur ki. Gəl o hadisəni bir dənə danışım da, Həcil. Yox, indi hadisəni danışarsan, o heç. Bir də indi bir dəqiqəlik də söz deyim. Məsəl üçün, əgər Malik Əşlərin günahı var idisə, tutub bunu götürərdi, qazi hökm verərdi, boynunu vurardı. Ondan qorxurdular, nə deyəcəklər? Misal deyirəm. Yəni adamı gizlin zəhərlədirsən. Yəni cəmaatın başını oynatırsan, orada hücuru tutursan, gətirirsən, burada öldürürsən. Burada bunu eləyirsən. Yəni bu adamı iminli, bunun tərəfini tutmaq, bu qədər müdafiə eləmək, nə bilim, boş. Bilmirəm. Malik Əşlər bir orduya bərabər insan idi. Kimin? Malik Əşlər bir orduya bərabər. Sən Allah, həqqil adam olub. Hə, onun qabağında elə uduzluğu döyüş olmayıb. Nə təkbətəkdə, nə də ki belə şeyinsə, torpansın girməklə.
Yarmuk döyüşünü getsinlər, açsınlar, oxusunlar İbn Kəsirdə və bu sırrı tarixdə. Yarmuk döyüşü olub da Bizanslılarla, xassızpərəstlərlə. Əşdər adını, ləqəbini, Malik də onadır. Əşdər ləqəbdir onda. Gözünə görə qazanıb, gözü orada yaralanır, ona görə qazanıb o ləqəbi. Orada deməli, bir ordunu darmadağın eləyib bu. Onun hesabına yarmuk udublar, bəyənmirlər onu. Deməli, bu adam hamısı bundan qorxurdu deyə balla zəhərləyib öldürdülər. Bu ölümündən sonra şimdi oxumurlar, həcə. Ölümündən sonra nədir? Bu xəbər gəlib Əliyə çatır ki, Malik Əşdər öldü, şəhid oldu da, Allah ondan razı olsun. Çıxır minbərə, ağlayır minbərdə. O sözləri niyə oxumursunuz əlinin? Bax, minbərdə çıxır, Malik Əşdər üçün nələr deyir? Ağlıya-ağlıya. Ona bir təriflər deyir. Malik Əşdərin ölüm xəbəri Muaviyyəsəndə nə edir? Çıxır minbərə Şamda. Deyir, əlinin bir qolunu kəsmişdi, Əmmar Yasiri deyir. Bir qolunu da kəsdi, Malik Əşdər də öldü. Sevinclə, başa düşdünüz? Malik Əşdərin qəbri də hal-hazırda Misirdə olmalıdır. Var, YouTube'da baxa bilərsiniz, internetdə. Muaviyyənin də qəbri var. Müsəlmanların ona necə ehtiram etdiyini görəcəksiniz də ikisinə də. Baxın, görün. Malik Əşdərə Həzrət Əli deyib, razı olsun Allah, siz nə danışırsınız? Əlidən yaxşı tanıyırsınız onu. Hansı əhlüsü nə deyirlər? Özlərinə Saşa, Malik Əşdərə kafir deyən əhlüsün alimi var. Malik Əşdərə kafir deyirlər. O şeyə görə deyirlər, Osmanın qatillərinin arasındadır. Çöldə Talha da çöldə olub da, Əmmar ibn Yasir də çöldə olub. Hə, hamı çöldə bilirəm. Təlhə ilə Zübeyir də çöldü, ikisi də çöldə oldu. Sami, Əsas o deyil. Malik Əşdərdən qorxurdular ona görə. O döyüşdə, Siffin döyüşündə ordunu bütün dağıtmışdı o. Mən bir dənə kitab oxudum türk dilində, universal bir dənə bağışda. Türk dilində bir dənə kitabdır PDF. Orada kitabın adı belədir. Hazreti Osmanın Katilləri. Belə bir türk dilində. Bəlkə də görmüsünüz, PDF var Google-da. Orada bir sənə qədər səhabət çıxır. Yəni içəridə olan, öldürən onlardan başqa çöldə 1000 yoxsa 1500-ə yaxın neçə min orada səhabə olur. Yəni imini çöldə ha. Bir şey elanı bir bazı deyim sizə məsələni. Bu yaxınlarda film çıxacaq, Mərvan filmi. Orada məsələləri görəcəksiniz. çək bu. Sonra deyəcəm, deyiblər demə, bilirəm məsələ, o içində bir mənəm hələ o söhbətində. Nəysə, sonra bilinəcək, bu yaxınlarda çıxacaq. Mərvan filmi. Doğrudan deyirsən, hə? Mərvan ibn Hakimin. Yəni, orada bir neçə adamın şeydir, əməyidir, biri də mənəm. Başqa adamlar da var, bilinəcək kimlərdir. Süni intellektlə çəkmişsiniz, Sami. Ən gözəl variantla çəkilib, görəcəksiniz. Özəcək mənbələrlə. Sami, bir dənə üzr istəyirəm. Bu həci profilində olan Rüstəmdir. Bəli, mənəm qardaşım mən. Səsindən tanımırsan. Nə var, nə yox? Sağ ol qardaşım. Ay qardaş, mən səni tuta bilmirəm. Sən hər dəfə bir profillə gəlsən. Səsindən bildim ki, sən Rüstəmsən. Ya profil meyindir, adı dəyişir. Hər dəfə adı dəyişirsən, tuta bilmirəm. O yayınlayanda deyəcəklər sizə. Özü biləcəksiniz kimlər. Samir, sənə bir dənə söz soruşa bilərəm. Bu Malik Əşdər bu Osmanın qətlində iştirakında hansı dəstənin başçısında olub? İraqdan gələnlərin. Kufədən gələnlərin. İraq, Bəsrə, o tərəfdən gələnlərin hamısı. Hə, başa düşdüm. Onlar niyə gəlmiş? Etiraza gəlmişdilər də. Aşırmağa gəlməmişdilər əslində. Samir, sən bir söz deyib. Mən yəni belə şey çatmışam ki, həqiqətə Osmanı Muaviyyə öldürtdürüb. Mən araşdırmışam. Yəni o adamlar var ha, Hamıq ibn Xuzayi falan, bu adlar var ha. Hətta mən belə fikirləşirəm ki, onları Muaviyyə uydurtdurub cəmaata ki, onların adı ilə Əliyə hücum eləyə bilsin. Yəni Əlinin o xilafətini rədd eləyə bilsin. Və Osmanı Muaviyyənin adamları öldürdü. Belə fikirləşirəm. Muaviyyənin ölümündə birinci adam Mərvandır. Osmanın ölümündə. Osmanın nə belə? Deyim də səbəbini deyim. Mühasirə yığılıb amma. Bu mühasirə çıxıb getdi axı evlərin eşiklərinə. Bilirsiniz siz onu? Mühasirə dağılan vaxtı bilirsiniz, onu danışmazlar sizə. Bilirəm. Çıxıb gedirlər. Hamı çıxıb gedir. Mühasirə yoxdur artıq. Necə olur təzədən qayıdırlar?
Mərvanın Osmanın adından yalandan yazdığı məktub əsasında yolda tuturlar o məktubu. Onu bilirəm. Onu bilirəm mən. Bilirik. Bəs axı yəni bu fitnə yatmışdı, hamı dağılıb çıxıb getmişdi. Bu təzədən qayıdıb bunun ölümünə səbəb oldusa, Mərvanı hara qırağa qoymusunuz siz? Mali şəxsləri üçün axtarırsınız. Dost Samir, orada məsələ bilsən nədir? Məsələn, mən oxudum tarixdə yazılıb ki, həmin adamı tuturlar, təzədən gətirirlər Mədinəyə. Və Osman da and içir ki, valla deyir, mən deyir, onun deyir, şeyinə möhür vurmamışam. Bu deyir, mənim möhrüm Mərvandadır. Maraqlısı ondadır ki, Həzrət Əli də gəlir, deyir, orada Osmana deyir ki, əgər cəmaat səndən tələb eləyir ki, bunun səbəbkarı Mərvandırsa, onu cəzalandır. O da deyir, mən onu cəzalandıra bilmərəm. Ona 2 dənə şey deyirlər orada. Deyir, ya Mərvanı bizə verirsən, ya da xəlifəlikdən gedirsən. İndi məsələ ondadır ki, Gör kimlərə görə bu xilafət necə sirkələnib, nə cür adamlara, Mərvana, nə bilim ha, bunlar. İndi Mərvandan gələn hədisi Mürşidin oxuduğunu sizə göstərdim, gördün həcı? Mərvanın hədisi, bir dənə Mərvandan gəlir, bir dənə başqa adamdan gəlir. Samir, bir dənə üzr istəyirəm. Mən o hədisi bilirdim. Amma onun o nədir o, rical şeyləri, isnadları yoxdur. Onu heç vaxt oxumamışdım. Sən indi oxudun, gördün o hədisi. Yəni onun ən son ravisi Mərvandır, elə? Mərvandan başqasından gəlmir. Ancaq Mərvandan gəlir. Onda o hədis şeydir, geydirmə hədisidir. İstəyən göstərim bir də sizə. Yox, o hədisi bilirəm mən. Amma isnadını heç vaxt oxumamışdım. O hədisi bilirdim mən. Bax, bu hansı hədisdir? Ay hədisi, yadınızda saxlayın. Osmanın Zübeyri təyin eləməyi. Hə də onu bilirəm də. Mürşid həmişə deyir, Osman Zübeyri təyin eləmişdi. Onu Mərvan Osmanın adından uydurub bu hədisi. Buxarıda da var. Səhihdir, yəni Mərvanın adından səhihdir. Sadəcə uydurmadır da, uydurub. Mətnindən bilinir. Samir, sənə bir dənə sual verim. İndi, məsəl üçün, sənə mən bilirəm də, yəni, Həzrət Osman məsələsində sənin mövqeyin bəllidir. Yəni, sən şey deyilsən də, yəni onu... İndi, sən Həzrət Osmanın həyatını oxumuş kimi, bir şəxs kimi, nəyə görə, məsəl üçün, bu qədər qabağına qoyulan dəlilər qarşısında Mərvanı şey eləmir də, cəzalandırmır. Səncə, o nə səbəb ola bilər? Qızının əri idi. Mən elə bilirəm. Ha, özüm də elə bilirəm. Yox, tamam, qohumu idi. Yəni səncə o sırf qohumçuluğa görə o şeyi saxladı? Mən elə bilirəm ki, qızı başsız qalmasın deyə özümdə elə fikirləşirəm. O ürəyi yumşaq adam idi. Amma belə dərinə gedəndə məsəl üçün mən nəyə fikirləşirəm? Yəni hətta qohumçuluq olsa belə təsəvvür elə ki, bax Samir, özün bir dənə otur fikirləş, məntiqlə fikirləş. Mədinədə böyük bir çaxnaşma gedir də, təsəvvür. İndi mən o hadisələri oxumuşam, mən gözümün qabağına gətirəndə vahimələnirəm də. Deyirəm, o kişi, Mədinə sirkələnir. Təsəvvür elə 3 bölgədən böyük bir adam kütləsi gəlib. 6.000, 8.000, hamısı beyni çönüb. Yəni, bir dənə balaca qohumçuluğa görə, yəni bunu, nə bilim, cəzalandırmamaq səncə nə dərəcədə düzgün addımdır? Yəni, burada bir sən nə fikirləşirəm? Mən bir sən nə fikirləşirəm, Samir? Məsəl üçün, mənim oxuduğum həm Peyğəmbərin həyatında, həm Peyğəmbərdən sonra Osman həlim adamdır. Yəni, bunu bilən bilir. Bu adam ürəyi yumşaq. Bunu necə cür istəsən istifadə edə bilirsən də, başa düşdün? Radikal addım ata bilmir də. Mən onu fikirləşirəm. Gəl İqnat, sizə heç vaxt oxunmayan bir hədis oxuyum. Bir dəfə oxumuşam bunu canımda. Tirmizdə keçir. Buyur. Həzi nəsə demək istəyir deyə Rüstəm. Ha, buyursun. Desin sonra oxuyaram. Yox, oxu. Bir də namazın biri qalxılım. Gəl. Tirmizdə keçir. Kitab-ı təfsir bəhsi 3350. Qədir surəsinin təfsir edilən ayətləri 86. Və gəlir bura. Yusuf ibn Saad radiyallahu anhdan rivayət etdiyinə görə belə bu demişdir. Yaxşı baxın. Həsən ibn Əli, Əlinin oğlu Həsən, İmam Həsən, Muaviyyəyə beyət etdikdən sonra adamın biri qalxıb ona möminlərin üzünü qara etdin və ya ey möminlərin üzünü qara edən dedi. Buradan sonra hədisi sizə demirlər. Mövzu həmişə burada dayanır. Fikir vermişsiniz də. Deyir, Həsənə deyiblər ki, üzvü qara eləyən. Bunun adı var axı. Bunun üzərinə Həsən bu qarşılığı verdi. Və Həsənin cavabını niyə demirsiniz? Deyir ki, Allah səni əsirgəsin, məni qınama. Əməvilər Nəbi sallallahu əleyhi və səlləmə öz minbəri üzərində göstərilmişlərdi yuxuda. Göstərilmişlər də bu Rəsulullah sallallahu əleyhi və səlləmin fənasına getmişdi. Pisinə gedib. Əməviləri yuxuda görüb Allah göstərib ona. Pisinə getmişdi. Sonra deyir,
Resulullah sallallahu aleyhi ve selleme Kevser suresi indirilmişti. Səbəbi bəllidir də bayaq dediyimiz. Yəni cənnətdə bir nəhir qəsd edilir o şeydə. Eyni zamanda Qədr surəsi indirilmişdir. Bu surə Ümeyyə oğullarının hökmranlıq surəsidir. Qasım deyir ki, biz də Əməvilərin hökmranlıq surəsini hesab etdik. Bunun 1000 aydan bir gün fazla, nə də bir gün əski olduğunu gördük. İndi burada bu Tirmizi nə deyir? Tirmizi rəvayət etmişdir. Tirmizi gör nədir? Bunu sizə izah edəcəm. Bunu sizə gətirib sizi çaşdıra bilərlər. Ha. Bu hədis qəribdir. Bax, gördüyünüz qəribdir. Ancaq bu şəkillə bilməkdəyik. Bax, burada indi məsələ nədir? Bax, sizi burada çaşdıracaqlar məsələn. Qasım ibn Fadr rəvayət olaraq eyni zamanda bu hədisin sənədində Qasım ibn Fadrdan Yusuf ibn Məzindən denilmişdir. Qasım ibn Fadl ibn Hudani güvənilir bir kişidir. Bax, güvənilir bir kişidir. Bir ravi. Əbdurrahman ibn Mehdi və Yahya ibn Said onun güvənilir bir kişi olduğunu söyləmişlərdi. Əsas məsələ var. Burada siz açacaqlar. Söylə. Güvənilirdir, bu bildik. Ravilərdən biridir. Baba Yusuf ibn Saad məchul bir şəxsdir. Bu hadisi bu lafzla sadəcə bu şəkildə bilməkdəyik. Baba bu Yusuf ibn Saad'a məchul dedi ya, ay İqnat. Bunu bir dənə Tirmizi deyib. Bu məchul adam deyil. Aç rical kitablarını. Bu bilinən adamdır. Yəni məchul adam deyil. Tirmizi bu məsələdə səhv deyib. Başlayın tək qalıb özdə. Adını Bir dənə Samir, kim elə deyir İmam Həsən əleyhissalama ki, üzün qara olsun? Kimsə deyir də bir adam deyir o biat etdikdən sonra adamın biri qalxıb ona elə deyir. O da deyir ki, kimliyi bəlli deyil. Deyir, məni qınama da deyir. Əməvləri deyir, Peyğəmbər yuxuda görmüşdü, pisinə də getmişdi deyir. Yəni görəcək, hədisin adı budur. Yəni bunlar bir yarımçıq oxuyurlar həmişə hədisi. Yəni o adam da ki, məsul adam deyil. Özünüz gibi araşdırırlar. Deyədə bəlli də onu deyən. Nəysə. Bu Peyğəmbərimizin belə deyək də, aleyhissalatu vesselam, əgər yuxusunda Əməvilərin hakimiyyəti görsənib, onu pis gəlməsi varsa da, onda bu indi bir məsələni açacağım aləmdə bir-birinə bu Əməvilərin başlanğıcı onda Həzrət Osmanla başlayırdı. Onda o necə onu qəbul eləyək? Bax, bu məsələ var ha. Yəni bu yuxu məsələsi. Bilirsən hansı ayədə gəlir təfsirində? Hansı? Şəzərətül Məlunə var ha. Məlunə var. Hə. Onun təfsirini az 3 dənə orada alimlər təfsirdə şey gətirirlər bunun haqqında. Üçüncü bu məsələdir. Yuxuda orada gəlir axı yuxuda sənə göstərildi ayədə deyir. Hə. Yuxuda göstərildi bu məluna şəcərəsi. Orada açıq-aşkar gedir. Üçüncü məsələ budur. Yəni ikisi başqa məsələ gətirirlər bu. 3 dənə məsələ gətirirlər ora. Açıb baxarsınız hamınız. Şəcərətül Məlunəyə təfsirə. Görəcəksiniz. Bir də bu möminlərin anası deyənlərə demək istəyirəm ki, möminlərin anası deyirlər, barbar bağlı bilmirlər, heç məsələni də bilmirlər. Dil var, dildə demək var. Möminlərin anası ayəsinin təfsirini oxumusunuz. Nə barədə deyib möminlərin anası? İndi sizdən soruşuram. Kişilərin, bilirəm, möminlərin anası, kişi möminlərin anasıdır. Qadın möminlərin anasıdırmı? Peyğəmbərin zövcələri. Cavab verin görüm. Ay İqnat, qadın möminlərin anasıdır, Peyğəmbərin zövcələri. Bəlli məsələdir. Hədisə istinad eləsək, hə, yox. Orada deyir ki, sən bilirsən məsələni. hə, bilirəm. Bir təfsirlərin hamısında nə yazılıb? Evlənməmək üçün deyilib bu. Bəs o evlənməmək haqqında ayə Əhzabda gəlir, 54 idi yoxsa? Bildim də, təfsirləri biz yazmamışıq ki. Hə. Həm də ki, mömin qadınların anası sayılmır da, mömin kişilərin anası. Məsələn, sənin anan sayılır, mənim anam sayılır. Məsələn, Həzrət Ayşə, Ümmü Sələmə. Qadın ona görə ki, onlar ondan qadın evlənə bilməz, başdan məsələ budur. Yox, indi Samir, mən sənin bir dənə söz deyim. Lap kişilərin anası kimi də ayə nazil olsa, amma yenə də bu necə deyim sənə, ehtiram babından böyük, yəni şiddətli bir ayətdir. Yəni demək istəyirəm ki, onu ehtiram olunur da. Möminlərin anası sözü elə ehtiramlı sözdür. Bəs mən də onu deyirəm də. Məsəl üçün Burası bunlar bu ehtiramı nə üçün deyildiyini bilmirlər heç. Hətta mən sən bilirsən də Samir Firdovsoğlu o bir aralar qədim şiə alimlərinin kitablarından bu ayənin təfsiri barəsində dəlillər gətirirdi. Məsəl üçün qədim şiə alimləri həmişə deyirdi ki, bu ayə Peyğəmbərin zövcələri, hətta həssas da Həzrət Ayşənin haqqında deyir ki, qardaş, bu ehtiram babından nazil olub. Yəni ki, ona ehtiram olunmalıdır. Birinci məsələ odur. İkinci də bu birisi məsələdir. Evlənməmək söhbətində təfsiri tam oxusun da, dinə.
Bu məsələni deyim bağlayacağam mən. Bu mürşidin gətirdiyi məsələ var. İndi bir şey var, Samir. Bunun qarşı tərəf özü də belə bilir axı. Qəbullanır da evlənməməyə görə də. Mən bir çoxundan eşitmişəm. Allah yox, neçəsinə demişəm, deyir, yox, o məsələni at qırağa. Deyirəm təfsiri atım, ofşu təfsirləri. Doğrudur. Mən bir neçəsindən eşitmişəm. Yox, Zaur, orada nə məsələdir? Mən bilirəm də orada Əhsab 53-ü gətirirlər ki, orada o mən bilirəm də Samir nə idi, prosta burada demək istəmirəm. Onu Əhsab 53-ü gətirirlər. Yox, təfsirlər ortadadır. Haqqı niyə bilə gizlətsizi? Haqqı niyə bilə gizlətsizi? Açın deyin lan. Ay Açın şeyh, deyin görək nə demək istəyirsiniz? Şeyx Saşa, möminlərin anası ehtiramlı sözdür. Amma o söz nəyi bildirir, onu bilmirlər bunlar. Sən ehtiram əlaməti olaraq Ayşə əlbəttə möminlərin anasıdır. Ümmü Sələmə də, Hafsa da. Amma qadınların da anasıdırmı möminlər? Onu mən bilmirəm. İqnat bilir. Əlbəttə yox. Amma peyğəmbər qoy bir dənə bunu deyim. Peyğəmbərin zövcələri adi qadınlar kimi deyil. Onların bir günahı iki günah sayılır, bir savabı da iki sayılır. Ay Saşa, hamı kimi eyni olsaydı hamıya möminlərin anası deyərdilər də. Onlar deməli bu birisilərdən fərq vardı. Ortada sən nə danışırsan? Əlbəttə ki, o ayədən bilinirdi. Nəysə, bəlkə bu birisini sonra oxuyaram da. Nə evlənmək babından, qisi, nə evlənmək babından, başqa şey babından da elə deyilir. Yox, evlənmək babından deyilir. Bir də ehtiram, Saşa, bir də ehtiram. Ehtiram əsas, bir də evlənmək babı. Başqa orada... Ehtiram, bunu Şiə alimləri də kitablarında gətirir ki, Peyğəmbərin zövcələrinə ehtiram etmək bu ayəyə görə vacibdir. Vacibdir. Hətta qədim ən belə qədim yox, yəni 1700-1800-də yaşayan qatı əxbari alim var, Yusuf Bəhrani. O da öz təfsirində bu ayəni gətirir ki, vacibdir ehtiram eləmək. Bəli. Yaxşı, o birisi məsələ qalsın, sonra oxuyaram. Daha gec olacaq, o bağlamalı istəyirəm. Biz hansı məsələni bizim? Saşa da elə bəli deyir ki, elə bir ki, bağlamasan 2 dəqiqə gələm danışaq. Yox, gecdir, ay hacı. 2 dəqiqə gələm, 2 dəqiqə. Deyirəm ki, Bəla Rüstəm Yusuf Bəhranidən hədis gətirir. Saşa da elə bir ki, hər gün hədis oxuyandı, qayıdıb bir, bəli, düz deyirsən. Sən Saşa hədis oxuyursan. Hədisdən xəbərim vardı. Mən elə bir şey yox ki, ondan xəbərim olmasın. Xosrov, salam aleykum, ay Xosrov, səni görmürəm. Atmışım yuxarı, görmürəm. Xosrov qardaşdır ya. Bilirəm, Xosrova da bəxtən biz danışırıq, lap hörmətsizlik elədik. Başı işləyənlərdəndir yəni. Qardaşımdır mənim. Çox istəyirəm. O oldu deyəsən, o da fikri başqa yerdədir. O oldu, çox sağ olun, var olun, bağlayıram ben. Geyizli daha. Sağ ol, qardaş. Sağ ol, salam aleykum.